Azərbaycan hərbçiləri Qarabağda 44 günlük vətən müharibəsi zamanı dağıdılmış evlərdən birində gizlənmiş erməni əsgəri tapıblar. Oxu24.com xəbər verir ki, bununla bağlı video yayılıb. Videodan görünür ki, hərbçilərimiz düşmən əsgərinə sakit şəkildə təslim olmağı təklif edirlər. Amma sonra nələr olub? Mövzu ilə bağlı videonu təqdim edirik. Спускайся вниз, я тебя не трону. А то, сука, я тебя сейчас уничтожу туда, блядь. Зарежу твою голову, блядь. Спускайся вниз, говорю. Так, блядь. Одна из вас. Спускайся вниз, пидорас! Ona göre sana dedim ki sen dur yukarıda, o kent evlere tarafta bak. O bizimki de daimin ona. Sosyal şebekelerde herkesi kövrəldən paylaşım yer alıb. Bir az son xəbər Aza İstinadən xəbər verir ki, yaralı hərbçilərimizə kömək edən cərrah paylaşım edib. O, paylaşımında əsgərlərimizdən birinin sağ qoluna güllə dəymişdi və qolun amputasiya ehtimalını nəzərdən keçirirdi. Dedi ki, mən hərbidə olanda övladım dünyaya gəlib. Onu hələ qucaqlaya bilməmişəm qolumu kəsmə deyə yazıb. Paylaşım qısa müddət ərzində sosial mediada çox sayılı baxış toplayıb. Allah şəfa versin. Azərbaycanda koronavirus vaksini vurulacaq şəxslərlə bağlı elektron sistem mövcud olacaq. Mütəxəssislər bu proqram üzərində çalışır. Report xəbər verir ki, bunu Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin İdarə Heyətinin sədri Ramin Bayramlı Real TV müsahibəsində deyib. Təbib sədri qeyd edib ki, insanlara vaksinin hər iki dozası vurulacaq. Birinci vurduran insanlara ikinci dozanı vurdurmaları üçün xəbərdarlıq ediləcək. Elektron sistemi təbib proqramı üzərində olacaq. Sistem demək olar ki, tam hazırdır. Bundan başqa bizim tərəfimizdən barkodlu və hər şəxsə məxsus COVID-19 pasportu da hazırlanıb. Ehtiyac yarandığı təqdirdə peyvənd etdirəcək şəxslərə bu pasport veriləcək. Əgər hər hansı xarici ölkə koronavirusla əlaqəli nəsə sənəd tələbi irəli sürsə, həmin pasport təqdim ediləcək, deyə bildirilib. Zəngəzur istiqamətində dövlət sərhədinin yenidən çəkilməsi nəticəsində Qubadlının Şahverdilər kəndinin bir hissəsi Azərbaycan ərazisinə düşüb. Oxu24.com publiki Aza İstinadla xəbər verir ki, Azərbaycan hərbiçiləri hazırda bölgədə sərhədin müəyyənləşdirilməsi işini həyata keçirirlər. News Am saytı yazır ki, sərhədin müəyyənləşdirilməsi zamanı ermənilərdən birinin evi də Azərbaycan ərazisinə düşüb. Barotan, yəni Şahverdilər qəsəbəsinin icma rəhbəri Sürük Ohancaniyan Azərbaycan hərbçilərinin evi boşaltmaq haqqında xəbərdarlıq etdiyini deyib. Azərbaycanlılar kisilə sərhədləri müəyyənləşdirməyə davam edir. Evlərdən biri Azərbaycan ərazisinə düşüb. Dedilər ki, bu bizim ərazimizdir, biz razılaşmadıq.
Hazırda Rusiya Sərhəd Xidmətinin rəisi məsələni yuxarılarla müzakirə edir, yalnız bundan sonra bəlli olacaq, Ohancanyan deyib. Qeyd edək ki, Bərgüşat çayı üzərində yerləşən. Şahverdilər kəndi 1954-cü ildə SSRİ dövründə Ermənistana verilib. Ordumuz Ermənistan Müdafiə Nazirliyinə məxsus 3 avtobusda Qarabağa gələn erməni hərbiçilərin qarşısını kəsib. Oxu24.com xəbər verir ki, bu barədə Mediaport erməni Telegram kanalı yazır. Məlumata görə, Azərbaycan hərbiçiləri erməni hərbiçilərin Laçın dəhlizindən keçidinə icazə verməyib. 10 noyabr kapitulyasiya aktında əsgərlərin hərəkəti ilə bağlı heç bir müddəə yoxdur. Qarabağ Azərbaycandır, buna görə də erməni hərbiçilərin orada heç bir işi ola bilməz. Azərbaycan hərbiçiləri ermənilərə belə deyib. Kanal yazır ki, erməni hərbiçilərin olduğu 3 avtobus görüsdəki sünik restoranının yaxınlığında gözləyirlər. Ermənistan Müdafiə Nazirliyi məsələ ilə bağlı Rusiya sülh məramlılarına müraciət edib, lakin sülh məramlılar bu məsələdə səlahiyyətlərinin olmadığını deyiblər. Ermənistanın hərbi rəhbərliyi də 3 avtobus dolu əskərlərə sünikdə gözləmək tapşırığı verib. Azərbaycanda əhalinin sosial müdafiəsinin gücləndirməsi hər zaman dövlət siyasətinin əsas prioritetlərindən biri olub. Oxu24.com xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Əmək və Əhalinin Sosial Müdafiə Naziri Sahil Babayev deyib. Babayev bildirib ki, növbəti ildə əmək pensiyaların orta məbləği 338 manat, yaşa görə pensiyaların məbləği isə 370 manat təşkil edəcək. Nazir qeyd edib ki, bu rəqəmlər bu ilin göstəricilərin 13% çoxdur. Xüsusi karantin rejiminin sərtləşdirilməsi ilə əlaqədar 190 manat məbləğində bir dəfəlik ödəmə cari ilin ötən dövründə bu ödəməni almış şəxslərə təsdiq edilmiş qaydalara uyğun olaraq təkrar yoxlama keçirildikdən sonra ödənəcək. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib, qeyd edilib ki, ödəməni almaq üçün həmin vətəndaşların təkrar müraciətinə ehtiyac yoxdur. Bu növbəti bir dəfəlik ödəmə proqramının 600 minə yaxın şəxsi əhatə edəcəyi proqnozlaşdırılır. Xatırladaq ki, bu ilin aprel-may aylarında işsiz və xüsusi karantin rejiminə görə gəlirini itirən. Qeyri-formal işləyən şəxslərdən ibarət aztəminatlı 600 min şəxsə sonralar sərtləşdirilmiş karantin rejimi tətbiq olunan rayonlar üzrə 3-cü, 4-cü və 5-ci dəfə bir dəfəlik ödəmələr verilib. Ümumilikdə cari ildə 190 manat bir dəfəlik ödəmələrin verilməsi üçün 350 milyon manatdan artıq vəsait sərf olunub.